Məlum məsələdir ki, Oxşuçay Ermənistanda yerləşən Zəngəzur mis və molibden zavodu tərəfindən çirkləndirilir. Götürülən analiz nümunələri və görünən mənzərə nəticəsi vəziyyətin ağır olduğunu göstərir. Həmin zavod isə Almaniyanın Kronimet şirkətinə məxsus olub. Çünki Almaniyanın Azərbaycandakı səfiri cənab Wolfgang belə deyir ki, şirkət bu ərazilərdən 2019-cu ildə gedib. Amma bu demək deyil ki, Kronimet məsuliyyətdən azaddır. Almaniyanın səfirinin şərhi ki, bu artıq Almaniyanın şirkəti deyil, sahib dəyişib və s. bu tutarlı cavab deyil. Ona görə ki, müəyyən bir müddət ərzində Almaniya şirkəti buna sahib olub. Bu təbii ki, onun indi ki, indi satıb ki, məsələ çıxıb gedib, məsuliyyətdən azad etmir. Hər bir fiziki və yaxud hüquqi şəxs müəyyən dərəcə, müəyyən müddət nəyəsə sahib olub və ondan sonra çıxıb gedib, onu satıb nə eləyibsə, amma məsuliyyət orada o müddət ərzində ki, indi 10 ildir sahib olub, 15 il sahib olub, buna təbii ki, bu şirkət, Almaniya şirkəti məsuliyyət daşıyır. Bu onu məsuliyyətdən azad etmir. Çünki Oxçuçayın ekosisteminin zəhərlənməsi məhz Alman şirkətinin həyata keçirdiyi fəaliyyət nəticəsində baş verib. Və bununla bağlı qeyd etdiyim kimi, biz Almaniya ərazisində Alman məhkəmələrinə müraciət edə bilərik. Məsələnin hüquqi tərəfi yalnız bundan ibarətdir. Və bunu başqa cür yozmaq mümkün deyil. Bu halda mən tövsiyə edərdim ki, Almaniyanın mülki prosessual məcəlləsini bir daha oxusunlar. Orada bununla bağlı dəqiq istinadlar var. Oxçuçaya baxın. Gün kimi aydındır ki, çirklidir. Onda baxaq bu çayı çirkləndirən Alman şirkətinə. Baxanda görünür ki, bu şirkətin dünyanın dörd bir tərəfində müəssisələri var. Şimallı, cənublu Amerika, Afrika, Asiya, Avropa, hətta uzaq Avstraliyada Azərbaycanın Ermənistan ərazisindən çirkləndirilən Oxçu çayında izləri var. Görürsünüz, hüdudları genişdir. Bəs Kronimet kimi böyük bir şirkət məsuliyyətini Almaniya hüdudlarından kənarda hiss etmir? Nəzərə almaq lazımdır ki, ümumiyyətlə, hansısa bir dövlətin yurisdiksiyasından kənarda baş vermiş bu cür hadisələri də dövlətlər məsuliyyət daşıyır. Qeyd etdiyim 92-ci il konvensiyasında belə bir müddəa mövcuddur. Və hətta bunu təsdiq etmək üçün 1992-ci ildə BMT-nin egidası altında Rio de Janeiro prinsipləri qəbul edilir və orada da ətraf mühitin mühafizə edilməsi, beynəlxalq hüququn bu sahədə inkişaf etdirilməsi dövlətlərə tövsiyə edilir. Bu istiqamətdə Azərbaycan Respublikası tərəfindən Almaniyanın mülki prosessual qanunvericiliyinə uyğun olaraq həmin şirkətin qeydiyyatı yeri üzrə, yəni əgər həmin şirkət Almaniyada hüquqi qeydiyyatdan keçibsə, Azərbaycan Respublikasının səlahiyyətli orqanları Almaniyanın mülki prosessual qanunvericiliyinə uyğun olaraq Almaniya ərazisində, Almaniya məhkəmələrində həmin şirkətə qarşı iddia qaldıra bilər. Almaniyanın hətta ərazisində fəaliyyət göstərməyən şirkətlər, bu bir neçə il bundan əvvəl məsəl üçün Mercedes şirkətini məsuliyyətə cəlb eləyib. Niyə Mercedes şirkəti hansısa bir digər ölkədə rüşvət verib? Yəni Almaniyanın ərazisi deyil. Amma hərəkət, qeyri-qanuni hərəkət Almaniyanın dışarında belə, xaricində baş verib. Təbii ki, Mercedes-i, yəni o şirkətləri də məsuliyyətə cəlb eləyiblər, müəyyən bir kampaniya aparılıb. Ona görə təbii ki, hətta Almaniyanın ərazisində baş verməsə, müəyyən bir qanunvericilik var, beynəlxalq qanunvericilik var. Kronimet şirkətinin ofisi Almaniyanın Karlsruhe şəhərindədir. 1980-ci ildən fəaliyyət göstərir. Böyük, işıqlı, təmiz ofisi var. Amma bu təmizlik ekoloji terror kimi çirkli işdə əli olan, özünə nüfuzlu kampaniya deyən şirkətə yaraşmır. Alman şirkəti saytına göstərilən tullantılar və xam malı öz ölkəsində bu göz yaşı kimi çaya axıdar, görünür ki, axıtmayıb. Bəs Azərbaycanın Oxçu çayına niyə göz götürmür? Axı beynəlxalq norma və prinsiplər var. Bu konvensiyaların sırasında ən mühüm beynəlxalq sazişlərdən biri sərhəddən keçən su axınlarının və beynəlxalq göllərin mühafizəsi haqqında 17 mart 1992-ci il tarixli Helsinki konvensiyasıdır. Nəzərə almaq lazımdır ki, bu konvensiya BMT-nin egidası altında qəbul edilib. Çox təəssüf ki, Ermənistan bu konvensiyanın iştirakçısı deyil.
Ancaq məsələnin digər mühüm hüquqi tərəfi var. Nəzərə almaq lazımdır ki, Ermənistan Oxçu çayı zəhərləyərək nəzərə almalı idi ki, o Kür və Araz çayları vasitəsilə ümumiyyətlə Xəzər dənizini zəhərləyir. Və beləliklə də qeyd etdiyim 92-ci il konvensiyanın iştirakçısı olan Rusiya, Qazaxıstan, Türkmənistan bu zəhərlənmədən əziyyət çəkəcək. Bu Xəzəryanı dövlətlər, xatırlayırsınızsa, 2018-ci ildə Xəzər dənizinin hüquqi statusu haqqında konvensiya qəbul edib və bu konvensiyanın ən mühüm prinsiplərindən, təməl prinsiplərindən biri Xəzər dənizinin ekosisteminin qorunmasıdır. Və beləliklə də qeyd etdiyim problem tək Azərbaycanın deyil, ümumiyyətlə, bütövlükdə bu region üçün böyük bir təhdiddir. Digər məqam ondan ibarətdir ki, 5 iyun 1992-ci ildə Rio de Janeiro'da qəbul edilmiş və hazırda 196 dövlətin iştirak etdiyi bioloji müxtəliflik haqqında konvensiya Azərbaycan Respublikası tərəfindən 3 avqust 2000-ci ildə ratifikasiya edib. Məsələnin digər maraqlı aspekti isə Ermənistanın bu konvensiyanın iştirakçısı olmalısıdır. Həmin konvensiyanın 27-ci maddəsi nəzərdə tutulur ki, tərəflər arasında mübahisə meydana gəldikdə onlar danışıqlar yolu ilə yaxud xüsusi arbitraj və yaxud BMT-nin beynəlxalq məhkəməsində həll edilə bilər. Azərbaycanın Ekologiya, Təbii Sərvətlər Nazirliyi işğal altında olan Zəngilandakı Oxçu çayında nümunələrdən canlılar üçün öldürücü maddələr tapdı. Bu çay mənbəyi olan Zəngəzurda Kronimetin Gülləriz mütəxəssisləri bu zərərli nümunələri suda tapmadı, yoxsa bu sadəcə görüntüdür və tapmaq istəməyiblər? Ona görə də cavab üçün bu məsələ ilə bağlı şirkətin mərkəz ofisinə, Almaniyaya zəng etdik. Können Sie bitte eine Mail schreiben, weil ich verstehe Sie ganz schlecht wie meine Kollegin auch. Ja, an mail@kronimet.de. Kronimetdə telefon zənginə cavab verən xanım deyir ki, müraciətinizi e-mail ilə edin. Şirkətə e-mail ilə də müraciət edirik. Cavabları barədə məlumat verəcəyik. Görürsünüz, bura Zəngəzur mis və molibden zavodunun ərazisidir. Kifayət qədər böyükdür ərazi. Həmçinin görünür ki, kifayət qədər böyük hasilat var. Maraqlıdır ki, zavodun adı Azərbaycanın qədim tarixi ərazisi adında qalıb. Ermənilərin bu əraziləri sonradan sünük adlandırdığı kimi yox. Ermənilərdən danışmışkən, Kronimet Ermənistanda sosial layihələr də həyata keçirib. Dünyada müxtəlif idman və digər layihələrdə iştirak edib. Təhlükəsiz fəaliyyət və s. məsələləri icra etməsindən danışır. Ermənistanda fond yaradıb. Humanizm göstərir. Bu sosial layihələr ermənilər üçün Alman humanizmi, Azərbaycan torpağını və suyunu zəhərləmək üzərində qurularaq həyata keçirilir. Mövzunu davam etdirəcəyik.